Rusya prezidenti Vladimir Putin'in gösterişi ile müəllimlər və həkimlər üzərində COVID-19'a qarşı vaksinasiya başlanmasından sonra kütləvi istifalar yaşanır. Biqaz xəbər verir ki, bu barədə Rusiyalı jurnalist Marina Litvinovic bildirib. Onun sözlərinə görə göstəriş verdikdən sonra səhiyyə işçiləri bir-bir istifa verməyə başlayıb. Həkimlərin vaksinasiya olunmayanların işdən qovulacağı təhdidinə tab gətirmədiyi bildirilir. Qeyd edək ki, Putin baş nazirin müavini Tatyana Golikovadan vaksinasiya prosesinin gələn həftə başlanmasını istəmişdi. O, peyvəndin pulsuz olacağı və könüllülük əsasında vurdurulacağını açıqlamışdı.